Xankəndidə yerləşmiş saxta separatçı rejimin oyuncaq təhlükəsizlik xidməti ermənilərə çağırış edib. Global Infoas xəbər verir ki, çağırışda son vaxtlar yerli əhaliyə müxtəlif ölkələrdən telefon zəngləri daxil olduğu və bu yolla separatçı rejimdəki vəziyyət haqqında məlumat almaq məqsədi güdüldüyü vurğulanıb. Bununla bağlı müraciət edən oyuncaq qurum ermənilərdən belə müzakirələrdən çəkinməyi və məsələ barədə aidiyyatı quruma məlumat verməyi istəyib. Bu onu göstərir ki, separatçı rejim erməni əhalinin beynəlxalq aləmlə əlaqəsini kəsməklə Xankəndi və ətrafında hökm sürən acınacaqlı sosial-iqtisadi durumu gizlətməyə çalışır. Telegramın erməni segmentində isə zəng edən şəxslərin Azərbaycan kəşfiyyat orqanlarının əməkdaşları olduğu, Bakının Qarabağdakı erməni əhali ilə təmasları sürətləndirdiyi haqda iddialar yer alıb. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.